hamburgerlərdəki əsil ət deyil. Məşhur aşçı McDonald's-a qalib gəlib. Britaniyalı aşbaz və televiziya aparıcısı Jamie Oliver'ın McDonald's hamburgerlərindəki ətin heyvan yağı ilə qarışım və amonyakdan ibarət olduğunu iddia edərək şirkətə qarşı açdığı məhkəmədə qalib gəldiyini bilirdinizmi? Məşhur Britaniyalı aşbaz Jamie Oliver dəfələrlə McDonald's hamburgerlərindəki ətin heyvan kəsimindən qalıntılar və yağlı qarışımlardan, üstəlik əlavə edilmiş amonyakdan ibarət olduğunu iddia edirdi. Oliver dünyanın ən böyük qida ikonalarından biri olan McDonald's-a qarşı açdığı məhkəmədə McDonald's istifadə etdiklərinin əsl ət olmadığını etiraf edib. Bir çox ölkələrdə mövcud olan McDonald's-lara qarşı etiraz edən insanlara isə həmin ölkənin Səhiyyə Nazirliyindən rəsmi cavablar verilib ki, onların dövlətində mövcud olan şirkətlərdə həqiqi ət istifadə olunur. Buna baxmayaraq etirazlar davam edib. Bəs bizim ölkədə hamburger arasında yediyiniz McDonald's ətlərinin həqiqi olduğunu düşünürsünüzmü?